Bu gün fevralın 6-sında Bakıda radioquraşdırma zavodunda güclü yanğın baş verib. Şahidlər Azadlıq Radiosuna bildiriblər ki, yanğın partlayışla müşahidə edilib. Əraziyə yanğın söndürənlər və təcili tibbi yardım briqadaları cəlb olunub. Biz oturmuşduq, işte, partlayış baş verdi, biz də durduq gəldik orada, yəni ev sirkələndi. Oturmuşduq sirkdə, elə bir, burada sirk var, qap pəncə sirkdə. İşi çıxdı çölə, girdi çəyə, deyir ki, bəs üstü çıxı, qara üstü. Çıxdı, bir iki dəqiqə yandıq çöldə, birdən bərk partlayış oldu da çöldə. Sonra çıqqan hamı gəldi bu tərəflərə, polislar tökülüşmüşdü. Biz də gəldik yandıq, bir də gördük ki, göydən fişəkdə gəlir də. Hamı qaçdı, elə belənsin. Xətai rayon polis idarəsinin rəis müavini Fəxrəddin Əliyev jurnalistlərə deyib ki, hadisə zamanı xəsarət alan olmayıb. Hadisənin baş vermə səbəbləri araşdırılır. 100 kvadrata yaxın yerdir, yəni o da yardımçı binadır. Yardımçı binadır. Heç bir xəsarət alan yoxdur, satılamaz. Fövqəladə Hallar Nazirliyi radioquraşdırma zavodunda partlayışla nəticələnən yanğınla bağlı məlumat yayıb. Məlumatda deyilir ki, hadisə ümumi sahəsi təxminən 250 kvadrat metr olan pirotexniki məhsulların saxlandığı ambarda baş verib. Dövlət Yanğından Mühafizə Xidmətinin ilk yanğın bölmələri hadisə yerinə saat 19:20-də çatıb. Yanğın saat 20:08 dəqiqədə söndürülüb. Radio zavod 1948-ci ildə yaranıb. Zavodun ilk məhsulu rekord və granit lampalı radio qəbul edicilər olub. 2006-cı ildən zavod Azərbaycan Müdafiə Sənayesi Nazirliyinin tabeliyində fəaliyyət göstərir.